31 mart Azərbaycanlıların soyqırımının 100-cü il dönümü ermənilərin xalqımıza qarşı törətdiyi ən ağır terror aktı Mərkəzi Aran rayonlarında da qurbanların xatirəsini ad etməklə tədbirlər təşkil olunub. Təşkil edilən tədbirdə bildirildi ki, ermənilərin Bakı, Salyan, Kürdəmir, Quba, Şamaxıda azərbaycanlılara qarşı həyata keçirdiyi soyqırım nəticəsində 10 minlərlə soydaşımız qətlə yetirilib. Ermənilərin martın 31-də törətdiyi bu hadisə xalqımıza qarşı ən qəddar cinayətlərindən biridir. Bizim Ağsurayının kəndləri Şamaxı qəzasına aid olub. Erməni cəlladları çoxlu qırğınlar törədib. Bunlar hamısı faktlarlandır və bu da dönə-dönə əlbəttə ki qeyd olunmalıdır ki, gənc nəsil də bilsin ki, deməli bu cəlladlar azərbaycanlıların başına necə oyunlar gətiriblər. Bütün çıxışlarda bildirildi ki, ermənilərin törətdiyi cinayətlər heç vaxt yaddan çıxmayacaq. Nərmin İbrahimova, Mirələk Hüseynova, Aqil Əsədov, İmişli, Ağsu.